Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli aktyor Semih Sercan vəfat edib. Axşam az Türkiyə mətbuatına istinadən xəbər verir ki, 91 yaşlı aktyorun ölüm səbəbi isə açıqlanmayıb. Yaşılcam ulduzu Bodrum'da dəfin olunacaq. Qeyd edək ki, o aktyorlar Burak və Toprak Sercan'ın atasıdır. Allah rəhmət eləsin.